вільні люди вільного світу, українці та громадяни усіх держав, які цінують свободу. Друзі, 24 березня mісяц Azad dünyanın azad insanlara, Ukraynalılar və azadlığa dəyər verən bütün ölkənin vətəndaşları, dostlar, 24 mart bizim müqavimət ayıdır. Ukrayna dövlətinin, Ukrayna xalqının Rusiya Federasiyasının amansız işğalına qarşı qəhrəmancasına müqaviməti. Artıq biz bir aydır ki, bizim məhv etmək cəhdindən özümüzü müdafiə edirik. Rus qoşunlarının ilkin planı işğalın ilk günlərində iflasa uğradı. Onlar elə bilirdilər ki, Ukraynalılar qorxurlar. Onlar elə bilirdilər ki, biz Ukraynalılar döyüşməyəcəyik. Onlar səhv etdilər. Onlar bizim haqqımızda, Ukraynalılar haqqında heç nə bilmirlər. Onlar azadlıq haqqında heç nə bilmirlər. Nə qədər dəyərli olduğu haqqında. Azadlığın həyatı necə zənginləşdirdiyini bilmirlər. Həyat mənasını verir. Ancaq bunların çoxu var. Hələ də çoxlu işğalçılar var. Rusiya hər yerdən işçi qüvvəsi alır. Texnika, hava bombaları, raketlər, dünyanın hər yerində muzlar axtarır. Mülki insanlara atəş açmağa qadir olan hər hansı bir pislik. Rus qoşunları şəhərlərimizi yerlə yeksan edir. Mülki əhali fərq qoymadan öldürülür. Qadınlar zorlanır, uşaqlar qaçırlar, qaçqınlar güllələnir. Humanitar sütunlar tərəfindən tutulur. Talançılıq, muzeylər yandırılır, məktəblər, xəstəxanalar və s. Onlar üçün hədəf universitetlər, yaşayış məhəllələri, hər şey. Rus qoşunları şəhərin hüdudları bilmir. Amma Rusiyanın müharibəsi təkcə Ukraynaya qarşı müharibə deyil. Onun mənası daha genişdir. Rusiya azadlığa qarşı müharibəni olduğu kimi başladı. Bu Rusiya üçün Ukrayna torpaqlarında yalnız başlanğıcdır. Rusiya Avropada bütün insanların azadlığını məğlub etməyə çalışır. Dünyadakı bütün insanlardan yalnız kobud və qəddar qüvvənin vacib olduğunu göstərməyə çalışır. Bizi insan edən hər şey kimi insanların əhəmiyyəti olmadığını göstərməyə çalışır. Buna görə hamımız Rusiyanı dayandırmalıyıq. Dünya müharibəni dayandırmalıdır. Ukraynaya dəstək verən hər kəsə təşəkkür edirəm. Azadlığa dəstək olaraq. Amma müharibə davam edir. Dinc insanlara qarşı terror aktları davam edir. Artıq bir aydır. Bu qədər uzun. Bu mənim ürəyimi, bütün Ukraynalıların və planetdəki hər bir azad insanın ürəyini parçalayır. Hearts of all Ukrainians and every free person on the planet. That's why I ask you to stand against the war. Buna görə də sizdən müharibəyə qarşı durmanızı xahiş edirəm. Martın 24-dən Rusların işğalından düz bir ay sonra, bugündən və ondan sonra duruşunuzu göstərin. Ofislərinizdən, evlərinizdən, məktəblərinizdən və universitetlərinizdən gəlin. Sülh adına gəl. Ukraynanı dəstəkləmək, azadlığı dəstəkləmək, həyata dəstək olmaq üçün Ukrayna simvolları ilə gəlin. Meydanlarınıza, küçələrinizə gəlin. Özünüzü göstərin və eşidin. Deyin ki, insanlar önəmlidir, azadlıq önəmlidir, sülh vacibdir, Ukrayna önəmlidir. Martın 24-dən şəhərlərinizin mərkəzlərində hamısı birlikdə müharibəni dayandırmaq istəyənlər kimi. İndi isə Rusiya Federasiyasının vətəndaşlarına ayrı-ayrılıqda demək istəyirəm. Əminəm ki, bir çoxlarınız dövlətinizin siyasətinin əleyhinəsiniz. Televizorda gördüyünüz kimi canınız sıxılır. Təbliğatçılarınızın internetdə sizə necə yalan danışmasından, vergilərinizdən maaş alan təbliğatçılar, müharibə haqqında yalan danışırlar ki, bu da sənin vergilərinin hesabını ödənir və bu, bütün Rusiya vətəndaşları arasında yoxsulluq yaradır. Hər gün daha çox. Dövlətiniz sizi kasıb etmək üçün sizdən vergi yığır. Səni dünyadan təcrid etmək üçün, nəzarət etməyi asanlaşdırmaq üçün və ölmək üçün döyüşə getmək daha asandır. Ukrayna heç vaxt Rusiya Federasiyasının təhlükəsizliyini təhdid etməyib. İndi də torpağımıza sülh gətirmək üçün əlimizdən gələni edirik. Sənin deyil, bizim torpağımızda, öz xalqı üçün. Biz bu müharibəni bitirmək üçün əlimizdən gələni edirik. Uğur qazandığınız zaman bu şübhəsiz ki olacaq. Ən azı bir şeyə əmin olacaqsınız. Övladlarınız artıq bizim torpağımızda, ərazimizdə ölməyə göndərilməyəcək. Ona görə də siz Rusiya vətəndaşları dünya ilə maraqlanırsınız. Oğullarınızı müharibədən xilas edin. Müharibə haqqında həqiqəti söyləyin. Müharibə vergilərini ödəməmək üçün Rusiyanı tərk edə bilsəniz, bunu edin.
Bütün sorğular göstərir ki, Avropa və Amerika xalqları sizi dəstəkləyir. Bunun üçün hamınıza minnətdaram. Ukrayna adından təşəkkür edirəm. Avropa Birliyi, ABŞ, Kanada, Böyük Britaniya və digər ölkələrdəki hər kəs dəstəyinə görə, azadlığa dəstək üçün, Ukraynanın dəstəyi ilə. США, Канаді, Британії та інших країнах за підтримку нас, підтримку свободи, за підтримку України. Martın 24-də Avropanın paytaxtı Brüsseldə 3 mühüm sammit keçiriləcək. Hər birimizin təhlükəsizliyi üçün vacibdir. NATO zirvəsi, Avropa Birliyi sammiti, G7 sammiti. Саміт Євросоюзу, саміт Великої Сімки. Əminəm ki, insanlar bizə necə dəstək olduqlarını göstərəcəklər. Amma siyasətçilər də azadlığı dəstəkləməlidirlər. Onların hamısı həyat mübarizəsini dəstəkləməlidirlər. Вони повинні підтримати Biz ciddi addımlar gözləyirik. NATO, Avropa İttifaqı və G7-dən. від НАТО, ЄС, Великої Сімки. Biz bilirik ki, Ruslar artıq öz maraqlarını lobbiləşdirməyə başlayıblar. Bunlar müharibənin maraqlarıdır. Biz bilirik ki, onlar bəzi tərəfdaşlarla işləyirlər. Bilirik ki, onlar buna son qoymaq istəyirlər. Müharibə ilə mübarizə mövzusu. Amma müharibəni söndürmək lazımdır. Bu 3 sammit bizim güclü mövqeyimiz olacaq. Bu 3 zirvədə kimin dost, kimin ortaq, kimin satılıb xəyanət etdiyini görəcəyik. Həyatı ancaq vəhdətdə qorumaq olar. Azadlıq silahlanmalıdır. А хто продався і зрадив? Життя можна Ukrayna səması Rusiya raketləri və aviya bombalarından təhlükəsiz olunmayıb. Biz heç vaxt təyyarə və ya müasir raket əleyhinə silah almamışıq. Biz tanklar, gəmi əleyhinə silahlar almamışıq. Rus qoşunları hələ də minlərlə insanımızı öldürər, şəhərlərimizi dağıda bilər. Sadəcə ona görə ki, çoxlu işğalçılar var. Sadəcə ona görə ki, Rusiya 10 illiklər ərzində bu rüsvayçı müharibəyə hazırlaşır. Səmamızı bağlamağı xahiş etdik. Biz NATO yardımının Ukrayna üçün effektiv və məhdudiyyətsiz olmasını istədik. İstənilən silah dəstəyinə ehtiyacımız var. Biz alyansdan bəyan etməyə xahiş etdik ki, o Ukraynaya bu müharibədə qalib gəlməkdə, ərazimizi işğalçılardan təmizləməkdə və Ukraynada sülhün bərqərar olunmasında hərtərəfli köməklik göstərəcək. Щоб Альянс заявив, що буде всебічно, буде допомагати Україні виграти цю війну, очистити нашу землю від загарбників. Azad dünyanın azad insanlara, biz birlikdə Rusiyanın, NATO, Avropa İttifaqı və ya G7-də kiməsə daxil olmasının qarşısını almalıyıq. Qırın və müharibə tərəfinə sürükləyin. Martın 24-də görüşənədək. Ukraynalılar, bütün qəhrəmanlarımız. Bir ay keçdi. Düşmənin planlaşdırdığından 6 dəfə çox dayandıq. Bu barədə Rusiya komandanlığı Rusiya prezidentinə məlumat verib. Onlar əmin idilər ki, Ukrayna dövlət deyil. Onlar əmin idilər ki, biz millət deyilik. Özlərini aldatdılar. Amma biz onlara əhəmiyyət vermirik. Bu onların dövlət intiharıdır və biz sadəcə öz həyatımızı qoruyuruq. Sənin azadlığın, öz dövlətimiz, bizim uşaqlar, beləliklə gələcəyimiz. Bu müstəqil savaşdır və biz qalib olmalıyıq. Qəhrəmancasına müqavimət göstərən hər bir şəhəri yenidən quracaq. İşğalçıları hər bir cinayətə görə məsuliyyətə cəlb edəcək. А значить, наше майбутнє. Це війна за незалежність, і ми зобов'язані перемогти. Кожне місто, яке героїчно чинить спротив, ми відбудуємо. За кожен злочин ми притягнемо окупантів Житомир до və Sumi, відповідальності. Kiyev, Çernigov, Kharkov Суми, və Mariupol, Київ і Volnovakha və Харків, Nikolaev, Маріуполь, Avdiivka Волноваха і və Gostomel, Миколаїв, Xerson və Херсон, Odessa, Херсон, İzyum və Одеса, Donetsk, İzyum, Lugansk və Donetsk, Çernobayevka. Lugansk і Bütün Чорнобаївка. xalqımız azad Усі Ukraynada наші yaşayacaq. люди, Qələbəmizdən sonra hansı tez gəlsə, hamımız bir o qədər çox olarıq. Biz hamımız Ukraynalıyıq, biz hamımız Avropalıyıq, biz hamımız azad dünyanın azad insanlarıyıq. Birlik içində, döyüş meydanında və siyasi vəzifələrdə, mitinqlərdə və zirvələrdə, işdə və insanlarla ünsiyyətdə. Biz bütün hərəkətlərimizlə Rusiyanın sülh axtarmağa təşviq etməliyik. Biz bütün hərəkətlərimizlə azadlığın qələbəsini yaxınlaşdırmalıyıq. Спонукати Росію шукати мир. Ukrayna uğrunda həlak olanların hamısına əbədi xatirə, bütün qəhrəmanlarımıza əbədi şöhrət, Ukraynaya şöhrət. Вічна слава усім нашим героям. Слава Україні!